Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Ağabəyli Samətəm. Bu gün sizlərlə bərabər riyaziyyatdan 10 sualın izahına baxacağıq. Bu suallarımız Miq və sertifikasiya imtahanına hazırlaşanlar üçün nəzərdə tutulub. Daha çox Miqlər üçün nəzərdə tutub, Miq ibtidai imtahanına hazırlaşanlara. Təbii ki, sertifikasiya imtahanına hazırlaşanlar da bu suallara baxaraq yollarını öyrənə bilərlər. Həmin bizə baxan liseyləri hazırlayan şagirdlərimiz və sair vəsait ümumiyyətlə bu mövzu ilə bağlı, bu suallarla bağlı kimin imtahanında qarşısına suallar çıxırsa, Hər kəs faydalanıla bilər, yararlana bilər. Daha çox biz miqləri nəzərə alaraq hal-hazırda bu videoları paylaşırıq, amma digər bu suallar faydalı olan insanlar da Bu suallardan faydalana, izahlardan yararlana bilərlər. Əgər siz bizim ödənişli və ödənişsiz dərslərimizə qoşulmaq istəyirsinizsə, 055 527 2599 WhatsApp nömrəsini yaza bilərək, bizim ödənişsiz Telegram kanalımız, WhatsApp qruplarımız və ödənişli sinaqlar qrupu, dərs qrupları və s. və s. də bunlar haqqında məlumat əldə edə bilərsiniz. Həmçinin Miq altdan xətt Face Instagram hesabımıza keçid eləyərək imtahan suallarından, qaydalarından və orada paylaşılanlardan hər şeydən xəbərdar ola bilərsiniz. Əgər Telegram istifadəçisisinizsə, face riyaziyyat yazaraq, face riyaziyyat mötərizədə a.isamat yazaraq siz də orada paylaşılan suallar, sınaqlar, canlı dərslərdən yararlana bilərsiniz. videomuz, canlı dərslərimiz sizə faydalıdsa, videomuzu bəyənirsiniz və paylaşırsınız, rəylərdə də öz sözlərinizi bildirməyi Unutmursunuz. Başdır ilk sualımızdan. İlk sualımız bize çox böyük, qorxulu, vahiməli gələ bilər. Amma biz qorxmadan, səbrlə, yavaş-yavaş bu sualı həll edəcəyik. Əvvəlcə bizi qorxuzan burada bəzi məqamlar var. Məsələn 275/2 yazıblar. Mən onu birbaşa 275-i 2-yə bölürəm kalkulyatorun köməyi ilə. 275-i 2-yə bölürəm, yazır 137.5. Yazdım mən 137, də 137.5. Burda isə 280-in özüdür, buna dəymirəm. İndi biz bilirik ki, gəlin misal aşağıya köçürək. Aldıq ki, 137 tam 10.5 < 30x + 55 < 280. Biz sizlə, əgər bərabərsizlikdə, bax bu tipli bərabərsizlikdə problemimiz varsa, yazırsınız bərabərsizliklər Ağabəyli Saməddin və YouTube-da qarşınıza çıxan həmin o videoya baxırsınız. Orda hər şeyi izah etmişik. Məqsədimiz x-ı ortada tək saxlamaqdır, yalnız saxlamaqdır. X-ın mühafizəkarları var burada görürsüz, mühafizəçiləri var. üstə 55 vur 30. Bunun yan yörəsini təmizləyirik. Necə təmizləyək? üstə 55 var, düzdürmü? Üstə 55-i -55 formasında, yəni nə yazılıbsa, onun tərsinə eliyərək geriə doğru əməliyyat eləyərək biz x-i ortada tək saxlamağa çalışırıq. Yenə 137.5-dən 55-i çıxıram, kalkulyatorun köməyi ilə 82.5. Bilirsiniz ki, Miq və Sertifikasiya imtahanında kalkulyatora icazə var. Kiçikdir. Bu 55-dən bu 55-ə çıxanda görürsüz, orada heç nə qalmır. Elə məqsədim də buydu, onu yoxa çıxarmaq. Qalır 30x < 280-dən də tez çıxacam 55-imi Çıx -55, elə də 225. Məncə bura qədər Hər şey aydın. İndi 82.5-i böləcəm 30-a. Niyə 30-a bölürəm? Çünki burada vur 30 var. X-in yanında vur 30 var. Nə varsa x-in yanında onu tərsində təkrar edirsiniz. Görürsüz üstə gəl 5 var idi. Mən nə etdim? Çıx 5 elədim. Çıx -55 elədim. Üstə gəl 55-in əvəzinə -55 yazdım. İndi vur 30 varsa nə edəcəyik? Eşidürəm səsinizi. Bəli, 30-a böləcəyik. İndi eşitdim. Hamsını bölürük 30-a. 82.5-i 82.5-i bölürəm 30-a. Necə elədi? 2 tam 70.5. Kiçikdir. 30x-i 30-a böləndə elədi x < 225-i də 30-a bölürəm. Böl 30. Necə elədi? 7 tam 0.5 elədi. Əla, 7.5. İndi bunu araşdıraq bir az x hansı qiymətlər ala bilər? Bu suala cavab tapmaq istəyirsinizsə, mən sizə bunu ədəd oxu ilə başa salmışam. 2 3 Diqqətlə baxın. Yəni sonuncu imtahanlarda bu tipli suallar düşür. 6, 7 və 8. Baxın, 2.25, yəni məsələn 2 manat 75 qəpik hansı 2 dənə manatın arasındadır? Yəni 2 manatla 3 manatın arasında bir ədəddir. Bunu başa düşürsünüzmü? İndi 2.75 hansı iki ədədin arasındadır? 2 ilə 3-ün arasındadır. 2.75 2-dən böyükdür, amma 3-dən balaca. Bəs 7.5 hansı iki ədədin arasındadır? 7 və 8-in arasındadır. Bu nöqtələri qoyandan sonra birləşdirirəm. Deməli bizim ala biləcəyimiz natural qiymətlər 3dür, 4dür, 5dür, 6dır, 7dir. 7-ni ala bilər, çünki 7-ni keçmişik o tərəfə, amma üzü bu tərəfə getdiyimizə görə 2-ni ala bilmirik. Çünki 2-dən artıq keçib, 2 bizə lazım deyil. <coughs> Sağa doğru gedirik. 3, 4, 5, 6, 7 ədəd oxu düşünün də, xətt keç düşünün. 2.75 ilə 7.5 nə, arasında natural ədədlərdən söhbət gedirsə, çünki bizim bərabərsizlik mövzumuzda natural ədədlərdən söhbət gedir. Yəni şərtdə də yazılıb natural alt görürsüz, hərfi də səhv düşüb. Natural qiymətini tapın deyir. İndi gəlin x-in yerinə yəni ümumiyyətlə iltihadi səviyyəsində bu suallarda tamla cavablar nəzərə alınmır. Yəni biz bunu kitabda yazanda da qeyd etmişik ki, natural qiymətlərdən söhbət gedir. 3 4 5 6 7-ni bildik. İndi gəldik digər hissəyə. Burada biraz sadələşmə aparaq ki, bizi yormasın bura. 29-u tez 3-ə bölürəm. Gəlin bölək. 29 böl 3. 29-u 3-ə böləndə elədir 9,60-lar belə gedir. Mən elə 9,6 yazıram. Qoy olsun belə. Hətta lap yuvarlaq götürüb 9,7 də yaza bilirsən. Yəni ürəyiniz rahat olsun. 9,7 olsun. Fərq yoxdur. İndi 9,7-ni bildik. 32-ni də 8-ə bölürəm burada. Elədir 4. 4-ün üstə də 20 gətirəm. Neçəsidir? 24 elədir. Burda da bir misalımız alındı ki 9.7 < 5y^3 < 24. Bilirsiniz ki imtahanda vaxt aparan suallar düşür. Ona görə imtahana qədər belə suallar üzərində məşq eləmək lazımdır. Bəlkə sizə bunun bir mərhələsi düşər. Heç bu qədər uzadı uzadısı uzadı, uzadı düşməz ama bunu yaza bilirsinizsə, bunu eləyirsə deməli əjdahasızsınız. Mən də istəyirəm ki maksimum nəticəni göstərə biləsiniz. Ona görə də biraz çətinləşdirib də veririk ki rahat olsun sizə imtahanda. 9.7-ni aldıq, 24-ümüzü aldıq. Hər şey qaydasında. İndi qaydanı tətbiq edək. Ortada y-i tək saxlamaq istəyirsinizsə, diqqətlə qulaq asın, yatmayın. Biz o zaman nə edirik? Biz o zaman həmin bu y-nin yanındakı ifadələri tərsində təkrarlayırıq. Üstə 3 varsa -3, -3, -3. Açıram kalkulyatorumu. 9.7 - 3. Elədir 6.7. Kiçik deyib 5y daha 3dən 3 getdi də yanında heç nə qalmadı. Kiçikdir. 24-dən də 3ü çıxanda nə olacaq? 21 eləmiş olacaq. Əhsən. Əla. İndi qalır bütün ifadələri nəyə bölmək? 5-ə bölmək. Çünki y-nin yanında vur 5 varsa tərsin nə edəcək? Böl 5, böl 5 və böl 5. 6.7-ni kalkulyatorla 5-ə böləndə 1.34 belə bir cavab alınır. Canımız sağ olsun. Kiçikdir y, kiçikdir. 21-i 5-ə böləndə nə edir? 4.2 eləyir. Əla. İndi fikir verib, diqqətlə fikir verib. Açıram bir dənə ədəd oxu. Yazıram 1 2 3 4 bir dənə də 5 sizin xətrinizə. 1.34 hansı iki ədəd arasındadır? 1-n 2 arasındadır. 4.2 hansı iki ədəd arasındadır? 4-n 5 arasındadır. Və bunları birləşdirirəm. Y-nin ala biləcəyi qiymətlər 2-dir, 3-dür, 4-dür. Aha. Çox müdafi bura qədər yazıb Yəni əjdahaların çoxu gəlib bura qədər. Amma o diqqətsiz əjdahalar axırda səhv edib. İndi baxın nə deyir. Deyir ki, 8x - y ifadəsinin ən kiçik qiymətini tap. <coughs> 8x - y-ni mən kiçik eləmək istəyirəmsə, ay qaza gəlib səhv yazan müdavimlər. Siz burada x-ı ən balaca edəcəksiz. Amma y-i ən böyük edəcəksiz. Niyə? Çünki azalan çıxılan və fərq yadınıza gəlirsə baxın sual inteqrasiya sualdır içərisində hər şeydən var. Mən fərqi balaca eləmək istəyirəmsə, azalanı balaca eləyəcəm, bu düzdür. Amma çıxılanı böyük eləyəcəm. Nə qədər bunu böyük eləsəm, bu çıxana böyük eləsəm, o qədər az ədəd qalacaq. O qədər fərq az qalacaq. Baxın, bir var siz 100 manatdan 1 manat xərcləyirsiz, 99 manat qalır. Bir də var 100 manatdan, nə bilim, 50 manat xərcləyirsiz, 50 manat qalır. Hansında daha az qaldı? O bunda. Çünki nə qədər çox xərcləsaz, o qədər az qalacaq. Ona görə biz x-i balaca eləyəcəyik. 8 vur x-in ən balaca qiyməti 3-dür. Çıxılsın y-i isə ən böyük eləyəcək. Y-nin də ən böyük qiyməti neçədir? 4-dür. 8 vur 3 24, 24-dən 4-ü çıxdı. Neçədir? 20 eləmiş oldu. Qotardı getdi, bəli. Doğru cavabımız E variantı 20-yə bərabərdir. Sual uzun gələ bilər sizə yorucu gələ bilər amma siz əjdahasızsa və istəyirsinizsə ki, əla bir nəticəniz olsun. Yorulmadan, bezmədən 10 dəfə, 100 dəfə, 1000 dəfə bu suallara baxıb işləmək lazımdır. Növbəti sualımız sertifikasiya imtahanında düşmüş sual tipinə uyğun bir miqlərsin sual hazırladıq. Görək indi miqlər bu sual nöqtəsindən necə gələcək. Bu suallar sizə əvvəldən göndərilib, ödənişli və ödənişsiz qruplarımıza 055 527 2599 nömrəsindən yazaraq siz də hamısından əvvəl bu sualları işləyə bilərsiz. Xəbərdar ola bilərsiniz. Yəni sualları videoda öz işləməyin, çalışın. Əvvəldən forum formasını sizə göndərilir. Nəticəniz də orada çıxır ki, neçəsini düz yazmısan, neçəsini səhv yazmısan. İkinci sualımıza baxırıq. <coughs> Həcmi böyük oldu. O qədər gözmüz qorxdu ki, vay, mən bu sualı necə yazacağam? Əlbəttə ki, yaxşı yazacağam. Mən indi sualı biraz kiçiltməli olacam. Gəlin bir dən qarlığımızı açıq. Aha, açdı qarlamamızı indi baxaq görək nə edirik. Saat 10-da A məntəqəsindən sürəti 70 olan maşın yola çıxdı. Ya Allah, getdik A məntəqəsindən saat 10:00-da fısır sürəti 70 olan bir dənə maşın yola çıxır. Əla hə çıxsın, sağ-salamat. Bu maşının rəngi nədir? Deməli, qırmızı ol. Yoxsa sarıdır. Sarıdır. Bu yazılmır bura, bu sarıdır. Aha. Deməli, saat 10-da A mən tərəfindən sürəti 70 olan sarı maşın yola çıxdı. Çünki o birisi qırmızıdırsa, bu da sarı olacaqdır. Çünki məsələn keçid çapında sarı yazılıb, yəqin bura düşmür. Sarı maşın yola çıxdı. Əəlləh bu sarı maşındır. Və saat 13-də də qırmızı maşının, hə, yox birinci yola çıxan qırmızı imiş, üzr istəyirəm. Bu qırmızıdır. Saat 13-də də qırmızı maşının ardınca, məlum olur ki, bu birinci çıxan qırmızı imiş. Qırmızı maşının ardınca eyni istiqamətdə sürəti 100 olan sarı maşın yola düşdü. Fikir verin. Birinci yola düşüb qırmızı. Əla. 3 saat sonra, yəni 13:00-da. Gəlin baxaq görə 3 saatda bu nə qədər yol gedəcək. 210 kilometr yol gedəndən sonra baxın qırmızı maşın burdadır, sürəti 70-dir. Bunun ardından sarı maşın yola düşür. Sürəti 100 olan sarı maşın. Rənglərinin adlarını yazıram ki, başa düşəsiniz. Vəziyyət budur. Hal-hazırda qırmızı burdadır, sarı da burdadır. İndi bizə deyir ki, sarı maşın, qırmızı maşına beyməntəqəsinə gəlib çatır. Beyməntəqəsində gəlib çatır. Mən də deyirəm ki, müəllim İsmadə müəllim başa salıb ki, arxadakı maşının öndəki maşına çatma müddətini soruşanda sürətləri bir-birindən çıx, bunu öyrədib də. Yəni 100-dən 70-i çıx necə edəsən? 30 və aradakı yola böl. 210-u böl nəyə? 30-a. Necə saat edəsən? 7 saat edəsən. Elədimi? Elədir. Deməli arxadakı maşının öndəki maşına çatma müddəti soruşularsa Sürətlər bir-birindən çıxılır, aradakı yola bölünür, bu qaydamızdır. Məlum oldu ki, həmin bizim bu sarı maşın 7 saata gedib qırmızı maşına çatacaq. Fikir verin, 7 saat ərzində qırmızı maşın burada idə, düzdürmü? 70-i 7-yə vururam, 490 kilometr gedəcək. 490 kilometr getsin, çatacaq B nöqtəsinə və həqiqətən də sürəti 100 olan sarı maşın 7 saata həmin bu 700 kilometr yolu, görürsüz, həqiqətən də cəmi 700 kilometrlik yolu gəlib, o da dayanacaq B məntəqəsində. Və B məntəqəsində sarı maşın dayanır. Yazıram sarı dayandı, əla. Sonra nə baş verir? Gəlin davamına baxaq. B məntəqəsindən sarı maşın dayanır, qırmızı maşınısa o birinci maşın var idi, bax bu qırmızı maşınısa C məntəqəsinə gedir. C məntəqəsinə gedir və yenidən həmin yolla A məntəqəsinə qayıdır. Gəlin gedək. Gəldi C məntəqəsinə və sonra geri A məntəqəsinə qayıtdı. Əla. Bir dənə də yazıb ki, B ilə C arasındakı məsafə 350-dir. Yazdım bura. B ilə C arasındakı məsafə 350 kilometrdir. İndi toparlayırıq məsələni. Sarı maşın, sarı maşın sadəcə A-dan B-yə gedib. Yəni A ilə B arasındakı məsafə də göz qabağında da 210 + 490. Nə qədər? 700 km. Əla. O biri maşın isə, qırmızı maşın isə A-dan C-yə gedib, sonra da C-dən A-ya qayıdıb. Yəni yolu bütöv gedib, bütöv qayıdıb. Biz də bilirik ki, A-dan B-yə qədər 700 dü, gözləm görürəm də bax 700. Üstə gəldə B-dən C-yə qədər 350-dir. 700 ilə 350-nin cəmi neçə elədi? 1050 elədi. Deməli A məntəqəsindən C məntəqəsinə cəmi sürət 1050-dir, gedilən yol 1050-dir. 1050 A-dan C-yə gedibsə, C-dən A-ya da 1050 qaydadacaq. 1050 + 1050 neçə elədi? 2100 eləmiş oldu. 700 kilometr birinci maşın gedib, 2100 kilometr ikinci maşın gedib, cəmi cümlətən 2800 kilometr yol gedilib. Gəlirəm variantlara baxıram ki, hər ikisi birlikdə nə qədər yol gedib. A-nı götürsəm qaza gəlmiş olacam. Niyə? Çünki A 2800 metrdə, amma biz 2800 kilometr almışıq. Kilometrdən də metrə keçəndə 1 2 3 dən sıfır olmuş olur. Doğru cavabımız oldu C variantına bərabər. Bilirəm aranızda bunu başa düşməyə də çətinlik çəkənlər. Of, çətindir. Mən bunu necə yazacağam? Vay, müəllim imtahanda da belə düşərmi? Siz yəni düşünün ki, bu sualı yaza bilirsizsə və vaxtınızı düzgün şəkildə bölə bilirsinizsə, artıq siz imtahana tam hazırsınız. Yox, bilmirsinizsə öyrəşəcəksiniz, öyrənmək lazımdır, üzərində işləmək lazımdır. Hər şey bir gün olmur. Bəzi yığmışam, əvvəlkilərin qəbul suallarını işləmişəm. İndi bu çətin sualları da işləyimmi? İşlə. Sual çətin deyil, vaxt aparandır. Əgər miq imtahanında uğurlu nəticə əldə etmək istəyirsinizsə, bu sualları işləyin. Yox deyirsizsə ki, müəllim mən elə rahat suallar görüm işləmə istəmirəm olsun. Baxmıya bilərsiniz. Bu artıq sizin seçimidir. Mənim üzərimə düşən vəzifə sizə dəstək olub bu sualları işlətmək idi. Ona görə ruhdan düşmürük, yorulmuruq. Siz əjdaha kimi, canavar kimi müdavimlərsiz. Gəlir növbəti sualımıza. Bu suallar sertifikasiya imtahanına düşmüş tiplərə baxaraq, oradan düşülərlə yazılmış miqlar üçün təxmin olunan suallardır. Buna görə diqqətlə işləyin ki, qəti sürətdə səhvə yol verməyəsiniz. <coughs> Getdik. İzlas saat 11:57-də 12-də başladı. Əla, izlas başlayır 11:57-də 12-də. Əvvəlcə sədir 20 dəqiqə, 13 saniyə çıxış edir. Deməli, birinci sədir çıxış edir. Daha sonra 6 nəfər çıxış edir. 1 2 3 4 5 6 nəfər. Sonda izlası bağlamaq üçün sədir yenə çıxış edir. Bura da yazdım sədir. Və Hər danışıq arasındakı fasilədə 1 dəqiqə 12 saniyə olarsa, izlas saat neçədə bitər? Bax, məsəlini bir toparlayım. Birincisi 1 2 3 4 5 6 7 8 dəfə danışıq olub. 6 dənə işçi 2 dəfə də sədər danışıb da. 8 dəfə danışıq olubsa, neçə dəfə fasilə olub? 8 ağacın neçə arası var? Ay, mənim əjdaha kimi müdavim. Bunu səhv yazanlar var, onlar əsəbləşərəm ki, sən niyə bunu görməmsən? 8 ağacın 7 arası var. Müəllim mən görmüşəm bunu. Əla, düz görmüsən. 7 aranın, 7 fasilənin hərəsi nə qədərdir? 1 dəqiqə 12 saniyə. Yazdım məndə. 7 dənə vurulsun 1 dəqiqə 12 saniyə. Bu oldu fasilələr. Fasilələr 1 dəqiqə 12 saniyədir. 7 dənə də fasilə var. 7-ni vurdum. 1 dəqiqə 12 saniyə. Yaxşı. Sədr 1-ci neçə dəqiqə çıxış elib? 20 dəqiqə 13 saniyə yazdım. 20 dəqiqə 13 saniyə. Bəs sonra neçə dəqiqə? 7 dəqiqə 5 saniyə. 7 dəqiqə 5 saniyə. Deməli sadır cəmi cümlətanı 27 dəqiqə 18 saniyə çıxış edib. Bunu da bir qırağa yazaq. İndi sadırda baxmı, bunu ayrı yazmaq lazımdır. Yazdıq sadır 27 dəqiqə 13 saniyə. 27 dəqiqə 13 13 saniyə. Bəs neçə işçi var? 6 dənə əməkdaş var və hərəsi də 2 dəqiqə 10 saniyə vurulsun. 2 dəqiqə 10 saniyədə bunlar qutardı getdi. Qalır bir dənə düzgün hesablamaq. 7-ni 1-ə vururam. 7 dəqiqə. 12-ni 7-yə vururam. Hər birini ayrı-ayrı vurdum. Kim istəyirsə saniyə çevirib vursun, o da olar. Eee o üsulla digəri fərqi yoxdur. Necə istəyirsiniz yazın, eyni şeydir. Bu da oldu 84 saniyə. Sonra 84-dən dəqiqəni çıxararam, hesablayaram. Və ya hətta biri deyər ki, müəllim, Mən 1 dəqiqə 12 saniyəni, 1 dəqiqəmiz 60 saniyə olduğuna görə <coughs> 60 üstə 12 gəldi 72 və 72-ni də vurdum 7-yə, cavabı saniyə ilə tapdım. Düz tapmısan. Əhsən. Eh, 504 saniyə burda. 6 dəqiqəni də, 6-nı da 60 dg, 60 2 dəqiqə 10 saniyəyə vuranda 1 dəqiqəmiz 60 dəqiqə, 60 saniyə, 2 dəqiqəmiz 120 saniyə, o da 110 30 saniyə. 60-a da vuracam, 6-nı da vuracam nəyə? 130-a. Bu da oldu 780 saniyə. 780 saniyə ilə də 504 saniyəni topluyuram. Bax bu ikisini topladım. 1284 saniyədir, 1284 saniyə. Bunu da bölürəm 60-a görüm neçə dəqiqə, neçə saniyədir. Bu deyir 20 dəfə, hətta 21 dəfə. 21 dəfə çıxılsın. Deməli sıfırımızı yazdıq. Yəni elə bir-bir belə bir, 2 dəfə 120 çaşdırmaq. 8 4 bu da bir dəfə çıxılsın 60, bu da elə də 24. Deməli 21 dəqiqə 24 saniyə işçilərə gedib və zaman aradakı fasiləyə gedib. Üstəgəl 27:13-də sədrə gedib. 27 dəqiqə 18 də budur, düzdürmü? Bura səhv yazmamışıb. A, gözümüzdən qaçıb mı? Bəli, az qalsın qaçmışdı. 18 saniyə. Yəqin ki, rəylərdə səhərdən yazırsın bunu. 21 dəqiqə 24 saniyə üstə gəl 27 dəqiqə 18 saniyə. Çünki sədir 20 dəqiqə 13 saniyə çıxış edib, üstə gəl 7 dəqiqə 5 saniyə. Necədir? 27 dəqiqə 18 saniyə. Topladıq bərabərdir. 4 ilə 8, yəni 24 ilə 18-i toplayacam. Eləyəc 42 saniyə yazdım bura. Sonra da 21-lə 27-ni toplayacağam. Eləcə 48 dəqiqə. Qutardı getdi. Deməli, izlas başlayanda, izlas da 11:57-də başlayıb da, düzdürmü? İzlas başlayanda 48 dəqiqə 42 saniyə sonra bu iş bitib. Mən də izlası başlatdım. Üzərinə gəlirəm. Üzərinə gəlirəm. Nəyi? 48 dəqiqə, neçə saniyəni? 42 saniyəni. Gəlin gələy üstəgəl 48 dəqiqə 42 saniyə. 2-nə 2-ni topladım 4. 1-nə 4-ü topladım 5. 54 saniyə. 5 yazdım bir yadda 105 dəqiqə 11 saat. 105 dəqiqədə bilirsiz ki, nədir? 105 dəqiqə 1 saat 40 dəqiqə 45 dəqiqə deməkdir. Çünki 1 saat 60 dəqiqə, 60 üstə 45 gələndə 105 eləyərdən. Ona görə həmin o 1 saati götürürük. Saadın üstə atırıq. 12 saat, 45 dəqiqə, 54 saniyə. Qutardı getdi. Doğru cavabımız 12 saat, 45 dəqiqə, 54 saniyə. B variantı yazanlar doğru cavabımızı yazıblar. Bilirəm, uzun gələ bilər, çətin gələ bilər. Amma əgər imtahanda 100% nəticə istəyirsinizsə, siz canavarlar, siz əjdahalar. Nə etməlisiz? Yorulmadan işləməlisiz. Qorxmadan sualın üstünə gedərək ki, ay bu nə sualdır ki, mənə qorxutsun, mən bunu yaza bilməyim. Elə bir şey sizin üçün mümkün deyil, mümkünatı yoxdur. Bir azdan sizə bir daha qəşəng yanatma yaz deyəcəm ki, biraz beyniniz açılsın. Çünki son zamanlarda bilirəm ki, müdavilələr imtahanı yaxınlaşdıqca həyəcanlı, stressdə olurlar. Ümumiyyətlə il boyu hazırlaşanda da imtahan sözü gələndə adam həyəcanlana bilər, normaldır. Həyatınızda indiyə qədər çox imtahanlar vermişsiniz. Bu imtahan dövrtdəsindən inşallah ki, üzaqlığından çıxacaqsınız. Ona görə ürəyinizi sıxmayın. Sizə bir azdan əyləncəli dəqiqələr yaşatacağıq. Bərabər yanlı trapeksiyadır. Trapeksiya bilirsiniz də dördbucaqlıdır. Hendese PDF'in içerisinde sizlere 60 trapeziyanın neyse simetri oku var. Neyi var? Paralelogramdı mı? Rondu mu? Kvadratdı mı? Bunlar hakkında məlumatlarımızı vermişik. Bərabər yanlı trapezyanın bir oturacağı digərindən 3 dəfə büyüdür. Yan tərəfi ise kiçik oturacaq olan x-dan. Aha, mənə burada məlumat verir ki, kiçik oturacaq x -dir. O zaman kiçik oturacaq x-dirsə digəri də bundan 3 dəfə büyüdür. Yəni neçə x olacaq? 3x olacaq. Yan tərəfi isə kiçik otacaqdan, yəni kiçik otacaq olan x-dan a qədər böyükdür. Yəni yan tərəfdə x + nədir? a-dır. İndi mən bilirəm ki, bərabər yanlı sözünə görə bu tərəf x + a-dırsa, bunun o biri tərəfi də x + nədir? a-dır. Və mənə perimetrin verib 30. Biz də bilirik ki, istənilən fiqurun perimetri onun bütün tərəflərinin cəminə bərabərdir. Ben de bütün tarafları toplarım. X'tan x'i topladım, 3x'i topladım. Elade 4x. Burada var 5x, burada var 6x. Topladım da hamsun. 3x üstte gel x, 4x üstte gel 1, 5x üstte gel 1, 6x. Yazdım 6 x üstte gel a'ları da topladım Neçə a elde? 2a eləmiş oldu. Beraberdir 30a. Mesela 2 metre zehir çıkarıp. 3x üstte gel a. bərabərdir 30 yaza bilərsiz. Və ya da miqə hazırlayırsınız da, da uzatmayın məsələni. Bütün ifadələri 2-yə bölün. 3 6x-i 2-yə böləndə 3x, 2a-nı iki 2-yə böləndə a bərabərdir 30-u 2-yə böləndə 15. Görə nə istirsə hər yerdən qaza gəlib yazır bunu. Deyir ki, a-nın ifadəsi aşağıdakılardan hansı ola bilər? Biz gəlin a-ya bir ifadə çıxaraq a bərabərdir 15 - 3x. Deyib a-nı tapmaq üçün 3x-i sağa keçirdim, işarədə dəyişdim a = 15 - 3x. Əhsən, e variantı ilə adama gəl geldiyik. Biz də gəldik. Doğru cavabımız oldu e variantı. Doğru cavaba gəldik, amma qaza gəlmədik. Ona görə diqqətlə işləyirik ki, suallar bizə çətin yox, həm də düşündürücü, diqqət tələb edən hissələri də bizə çətin gəlməsin. Yəni məsələ tək bir sualın həlli yolunu bilmək deyil, həm də onu düzgün şəkildə hesablamaq və səhvlərə yol verməməkdir. Getdik növbəti sualımıza. Çevirmələrlə bağlı bir sualımız sayılır bu. Deməli nə deyir? Uzunluğu 800 metr, eni 300 metr olan düzbucaqlı formalı torpaq sahəsinin hər 1/5 hektarından 425 kqdan məhsul yığılanır. 1 hektar nə qədərdir? kvadrat metr ilə deyə bilərsizmi? Bax, deyə bilməyənlər var. Hər də oturub baxır ki, ayda nə idi, tez açım sxemə baxım, əzvärleyim. Sxem yazdırmışıq da sizə. Bax, sahə vahidlərində probleminiz varsa, sizə xoş bir xəbərim var. Yazırsız sahə vahidləri ağabəyli İsaməddin o probleminizi həll olacaq. Amma YouTube-a yazın. Metr kvadratından sonra gəlir nə? Ar. Sonra nə gəlir? Hektar. Hələsə arasında nə var? 100 dəfə, 100 dəfə fərq var. Varmı? Var. 1 var. hektarımız, görürsüz, hektarla metr kvadratında 4 sıfır var. 10000 kvadratmetrdir 1 hektarımız. 10000 kvadratmetrdir. Əla. 1 hektarın əvəzinə 10000 kvadratmetr yazdım. İndi 1/5 hektar deyirsə, 10000 kvadrat metrin əvvəlcə 1/5-ini tapıram. 10000-in 1/5-i bərabər nə qədərdir? 2000 kvadrat metr eləmiş oldu. Deməli biz tənasüb qurduqda yazacağıq ki, hər 2000 kvadrat metrdən nə qədər məhsul götürülür? 425 kq məhsul götürülürsə. Bəs bizim ərazimiz nə qədərdir? Biz də bu böyük ərazinin hektarın hamısını almamışıq da. Eni 300, uzunluğu da 800 metr olanını almışıq. Eni 300, uzunluğu da 800 metr. Ona görə 300-ü 800-ə vururam. 24, arxasında 1 2 3 4-dən 0. 240.000 metrin kvadratı da bu dediyimiz hissədir. Və buna da yazırıq x. Burdan nə qədər məhsul götürmək olar? Çarpaz bir-birinə güpləyirik, gedir. İndi gəlin güpləyək. 2000 x = 425-i vurduq 240 minə <coughs> böləcəyik 2000-ə. x da bərabər. Açıram kalkulyatorumu, özümüzü yormuruq, istirahətimizi eləyirik. Vururuq 240 min vur 425. Alınan cavabı da böl 2000-ə. Nəyidir? x = 51 min. Burada kiloqram olduğuna görə mən də cavabı kiloqramdan aldım. Variantda 51000 kq yoxdur. Ola bilər 5510 sentner olsun. Bu da yoxdur. Ola bilər 51 ton olsun. Heç kəs deyə bilməz ki, nə ola bilər. Ona görə C variantımız yox, D variantımız bizim cavabımızdır. D variantı yazanlar doğru cavabımızı yazıblar. Əhsən sizə. Əjdə ha kimisiz? Keçirik növbəti sualımıza. Keçirək növbəti sualımıza, növbətə sualı keçməzdən əvvəl söz verdiyimiz kimi, artıq videolarda son anlar olanda müdəbbimlər biraz yorulurlar, həyəcan gəlir. Çoxlu dərs oxudular, Kuryklom, Azərbaycanda riyaziyyat və deyirlər ki, müəllim biz necə eləyək ki, dərsimizi yaxşı oxuyaq, beynimiz açılsın, evdə belə bir əyləncəli bir məşqlər verin bizə. Ona görə onlara yanıltmazlar deyirik və bu videoda da istədim ki, bir yanıltmaz deyək. Kimlər əgər bu stressi atmaq istəyirsə, təbii ki, bu əlavə bir şeydir. İstəməyən video ilə qabağ elib burasından keçə bilər, amma istəmirik ki, təkcə riyazi olaraq dəstək olaq, həm də psixoloji olaraq sizin motivasiyanızı da yüksəldək. Ona görə əlimizdən gələni eləyirik. Və sizlərə bir də yanltmaz deyəcəyik. Yanltmazımız belədir. Bu lobiya yay lobiyasıdır. Təbii ki, bu canlı dərslərə baxan müdavrəmiz bu, e, deməli, yanltmazı əvvəl eşitdilər. Amma növbəti videolarda yeni-yeni eşitmədiyiniz -yeni yanltmazlar olacaq. İlk yanltmazımız nə oldu? Bu lobiya yay lobyasıdır. Ama tez tez üst defa. Bu lobiye yay lobyasıdır. bu süratle üst defa. Bu lobiye yay lobyasıdır. Səhv eləmədən. Bu lobiye yay lobyasıdır deyəcəksiniz ve bitmiş olacak Hə, belə, e, sesinde telefon sesini çok da artırmayın. Evdeşler deyəcək. Demiş ki, ged dersine. bak bu ise neye bakır bilinmir. Ona göre bu hisseler her defa bir 30 saniye alacağım ve yüzünüzde gülüş yaratmak için bir Aylancə listəmiz olacaq. Keçdik 6-cı sualımıza. Üzümüzdəki gülüş dəyişdi artıq 6-cı sualı görəndən sonra. 3 qardaş cəmi 64 AZN pul qazanıblar. Əla, ciblərinə qoyublar 64 man pulu. 3 nəfər də qardaşdır. Yazdıq birinci qardaş, ikinci qardaş, üçüncü qardaş. İkinci qardaş birinciyin 1/4 hissəsindən 4, 4 vahid çox. Gəlin birinci qardaşın puluna x deyək. İkinci qardaş isə birinci qardaşın, yəni 4də 1x-ından, birinci qardaşa x demiş ya axı. 4də 1 hissəsindən, yəni 4də 1x-dan 4 vahid çox. Əla. Üçüncü qardaşı isə ikincinin 7də 1 hissəsindən 8 vahid çox. Baxın, ikinci budur. 4də 1x + 4. Bu ikincidir. Üçüncü qardaşa gələndə, üçüncü qardaş bunun, yəni ikincinin 7də 1 hissəsindən, ədədin 7də 1 hissəsini tapanda nə edirsiniz? Məxrəcinə bölüb surətinə vurursunuz və ya da 7də 1-ə vurursunuz. 7də 1 hissəsindən 8 vahid çoxdur. Qutardı getdi. İndi mötərizəni biraz vurdun açın, sadələşdirin. Olacaq 28də 1x. Baxın 7də 1-i 4də 1-ə vurdum. Üstə gəl 7də 1-i 4-ə vuran deyilir 7də 4. Yəni bu 4-ün məxrəci 1-dir də belə başa düşüm. 7-ni 1-ə, 1-i 4-ə. 7də 4 üstə gəldə nə 8. Və də buna dəymirəm, gətirib yerinə yazıram. Deyirəm ki, üçüncü qardaş ki, soruşursuza, bu üçüncü qardaş 28də 1x üstə gəl 7də 4 üstə gəl 8-dir. Bunu bildik, bunu dedik. Buların hamısının da cəmi, <coughs> üzr istəyirəm, 64-ə -də bərabər. Dərs kəsməkdə müəllimimizin səsi batdı. Yazır bura x. 1-ci qardaş. Üstə gəl 2-ci qardaş 4də 1x üstə gəl 4 üstə gəldə 3-cü qardaş. 4-də 1 yox, 28-də 1x üstə gəl 7-də 4 üstə gəl 8 = neçə? 64. 64-ü yazdıq. İndi mən sizə qayda başa salmışdım ki, məxrəcdən azad eləmək üsulundan istifadə eləyərək bu tipli sualları, kəsrləri yaza bilərsiniz. Kim istəyir ortaq məxrəcə alsın, kim istəyir x-ları bir toplasın, o bizləri beləsin, seçim sizindir. 4 28 və 7-yə ortaq bir məxrəc seçirik. Ortak bir ədəd seçirik. Bu ədəd 28 olduğuna görə bütün ifadələrin 4 28-ə vururam. Və bu zaman məxrəclər yoxa çıxacaq. Məxrəc də olmayandan sonra daha kəsirdən niyə qorxum? 28x-ə vurdum. 28x. Üstə gəl 28-i 4-də böldüm 7. 7-ni 1-ə vurdum 7x. Üstə gəl 28-i 4-də vurduq 112. 28-i 4-də vurduq 112 üstə gəl 28-i 28-ə böldüm 1, biri-birə vurdum 1x. Yəqin ki, bilirsiniz də məxrəcə bölüb surətə vururuq. Məxrəci olmayanlara isə bir başı özünə vura bilərik. 28-i baxın 7-yə böldüm 4, 4-ü 4-ə 16 8x8. 28 28-i 8-ə vuranda 224 = 64-ü vurdum 28-ə min 792. Yazdıq mı? Yazdıq. İndi gəlin x-ları bir toplayaq. 28x + 7x + gəl 1x. Gəlin bunları hesablayaq. 28 + 7 + 1. Neçə edir? 36x edir. Yazdım belə 36x + 112, 16 və 224. 112 + 16 + 224 bərabər 352 = 1792 36x = 1792-ni 1792. Nə edəcəyik? Deməli, böləciz. 1792-ni əvvəlcə 352-ni çıxacağıq. Gəlin çıxaq. 352-ni çıxdıq. Elədir, 1440 və burdan buranı çıxdı. x də bərabər 1440-ı bölürəm 36-ya. Neçə elədi? 40 eləmiş oldu. Deməli bizdən soruşur ki, ikinci qardaşın qazandığı pul bütöv məbləğdən neçə qəpiy azdır. Bax biz x-i tapdıq, nə qədə tapdıq? 40 tapdıq. X birinci qardaş idi. <coughs> Amma ikinci qardaşı isə birinciyinin, yəni 40 manatın dörddə birindən, 40-ın dörddə biri nə qədə eləyir? 10 eləyir. 4 vahid çox idi, yəni 14 eləyir. Deməli bütöv pul 64 manatdır. İkinci qardaşın qazandığı pul 14 manatdır. Bunlar arasındakı fərq isə 50 manata bərabərdir. İndi qaza gəlim, cavabı 50 manat götürümmü? Xeyr, götürmürəm. Çünki son cümləni diqqətinə oxudum. Neçə qəpik azdır deyir. 50 manatı qəpiyə çevirəndə 1 2 0 arxasına gəlir. 1 manat 100 qəpiy idi. 50 manatda 5000 qəpiy idi. D variantı bizim doğru cavabımız olur. Dığ yazan əjdaha müəllimlərimizə şık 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 alqışdırırıq. Keçirik növbəti suallarımıza. <coughs> Yaza bilməyəndə ruhdan düşüb o dəqiqə oturub ağlaşma qormuruq ki, bu nə suallardır? Mən bunları necə yazacağam? Əlbəttə ki, yaxşı yazacağıq, yaxşı da öyrənəcəyik. Növbəti sualımız, bu sualı əvvəlki canlı əvvəlki sınaqda bir problem var idi. Nəsə gözümdən qaçmışdı hesablama hissəsində. Onda hoca bir daha saldım ki, beyninizdə artıq sual qalmasın, çətinliyiniz olmasın. Müxtəlif tərəfli üçbucağın tərəfləri 3 və 7-dir. Bir dənə üçbucaq çəkirəm. Tərəfləri 3 və 7-dir. Burada bir A hərfi yazıram. A hərfi, yəni üçüncü tərəf, üçbucaq bərabərsizliyin əsasən 7-nin 3-ün cəmindən kiçik, fərqindən nə olmalıdı, böyük olmalıdı. Mən də yazıram A hərfi kiçikdir. 7-nə 3 toplayanda 10, böyüdür 4. Düz hesabladım mı? 7-dən 3 çıxanda 4 eləyir. Əla. Yorğun soldan bir də görsən hesabama səhətlərimiz olur. Siz diqqətli olun, hesabama səhvlər etməyin. A-nın qiyməti olur 5, 6, 7, 8 və 9. Oldumu? Oldu. Deyir ki, bu üçbucağın üçüncü tərəfin ala biləcəyi qiymətlər. Hə. Bu müxtəlif tərəfli üçbucaq olduğuna görə, əziz izləyicilər, əziz qaza gələnlər, müxtəlif tərəfli olduğuna görə, siz A-nın yerində heç vaq 7 yaza bilmərsiz. Bax görürsüz 7-ni çıxdım. Niyə? Çünki burada 3 var, 7 var. Növbəti tərəf də müxtəlif olmalıdır. Yazıb da müxtəlif tərəfli üçbucaq. Demək ki, bərabərlik, flan-flan, başa düşürsüz? Ona görə A-nın yerində nə ola bilər? 5 ola bilər, 6 ola bilər, 8 olar, 9 olar. Amma qəti surətdə nə olmaz? 7 olmaz. Yəni 7 yazdıqsa səhv olacaq. Biz də 5, 6, 8 və 9-u toplayırıq. Eləyər 28 və 28-in, yəni bunların cəminin yarısı haqqında. 28-in yarısı nə keçir? 14 eləyir. 14. Yəni çox adam 28-i tapıb, yəni çətin mərhələni atlayıb, amma gəlib 14-də ilişib qalır. 28-in yarısı yumurtanın sarısı. Bunu keçən dəfə demişdik. 14 bizim axtaracağımız cavabdır. Variantlarda 14-ü axtarım. Ən böyük sadə rəqəmin, ən böyük sadə rəqəm 7-dir. 7-nin 4 misli də 28 eləyir. Bu görürsüz əsl çaşdırıcı bir cavab idi. Bu deyil biz 14-də axtarırıq. Cavab kəsrli alınır, bu da səhvdir. 7 götürənlər üçün bu cavabı qoymuşduq. 4-də biri 8 olan ədəddən, 4-də biri 8 olan ədəd 4 * 8, 8 = 32-dir. 18 vahid böyüdür. 32-dən 32-nin son 18 gələndə səhvdir. Kiçikdir olmalı idi də, bu böyükdür ola bilməz. Ona görə getdi bu da. Ən kiçik natural ədəd, ən kiçik natural ədəd 1. 13 dəfə böyüdür. 13-ə vuran da 13 edir axı. 14 dəfə böyükdür olmalıdı və ya da 13 vahid böyük olmalıdı. Ona görə d da səhvdir. Gəldi növbəti sualımıza. Ən böyük üç rəqəmli ədədin, ən böyük üç rəqəmli ədəd neçədir? 999. Rəqəmləri cəmindən, yəni 27-dən mən niyə səhv başdım? 13 vahid kiçikdir. Əla. Çıx 13 = 14. Bəli, 13 vahid kiçikdir. E yazanlar doğru cavabımızı yazıb laş. Ha, hə, gəldik bir dənə ehtimal məsələsinə. Ümumiyyətlə yadınızda saxlayın ki, indi ayaqqabı məsələsi imtahana düşülmür mü deyə başlayaq siz yenə. Ehtimal məsələsində əsas imtahana düşən suallar daha çox, yəni bu torbadan top çıxarmaq, ən azı neçə qırmızı olar və yax da zər məsələsində flandır. Bunlar heç, bunları bilirik. Hər ehtimalla qarşı bu sual tiplərində məlumatınız olsun və bu sual həqiqətən deyirəm, məntiqlə tapılan sualdır. Yəni burada heç ehtimalı bilməyən bir adam da bu sualı məntiqlə yazmağı bacarmalıdır. Bir şeyi başa düşün ki, siz elə bir sayı deməlisiniz ki, mənə elə bir ədəd deməlisiniz ki, mən həmin ədəd qədər bax oradan ayaqqabı çıxaranda ən azı, ən azı neçə ayaqqabı çıxarsam, ən azı əlimdə bir cüt qara ayaqqabı olsun. Məsələn, cavabımız nəyisə çıxır burada. Mən özümü ən bədbəxt və şanssız adam kimi düşünürəm və gedirəm ayaqqabı çıxarmağa. Düşünün, qabağınızda bir torba var. Sizə, siz sizdirsiz ki, bir cüt fərqi yoxdur ölçünün hansı ölçü oldur olsun. Bir cüt eyni ölçülü ayqabı çıxarırsınız. Yəni sağ ayaq, sol ayaq ikisi də eyni olan. İndi əlinizə atırsınız. Siz qara axtarırsınız, bir cüt qara axtarırsınız. Şansınız gətirməməyə başlayır. Şans da gətirmirsə, əlimizə nə gələcək? Qırmızı gələcək də. Baxın. 1-ci sağ ayaq qırmızı çıxarırsınız. 1 2 3 4 5 6 7 8 dənə sağa ayaq qırmızı çıxarırsınız. Məsələn, özümüzü şanssız aparıqda. İndi izah eləyəcəm, bilirəm. Dediğiniz ədədin niyə səhv olduğunu başa salacağam. İndi deyirsiniz ki, cəhənnəmdə bu 8-i aldım. Bu dəfə əlimiz alaram bir cüt qara çıxar, eyni ölçülü. Çıxıb gedərəm evimə eşiyimən. Bu dəfədə əlinizi salırsınız bədbəxtçilikdən. Bəht Sol ayaq qırmızılar gəlir. Sol ayaq. 1 2 3 4 5 6 7 8. Deməli 8 cüt, yəni cütdə də, barda, də 2 var da, numerativ sözdə o düzdürmü? 8i 2-yə vurduq, 16 elədi. 16 ədəd ayaqqabı çıxarmısınız, hələ də istədiyinizə çatmamısınız. Hələ də bir cüt qara qabınız yoxdur. İndi biri qayıdıb deyəcək ki, müəllim, bəlkə bu birbaşa qaran çıxarır. O onun şanslı versiyasıdır, əzizim. Biz dedik ki, ən azı neçə ayaqqabı, yəni mütləq sözü var da, burada başa düşürsüz. İndi mən deyəcəyim ədəd elə bir ədəd olacaq ki, Üreyniz hansı versiyanı qurursuz qurun, hansı bir bədbəx adam gəlib ordan onu çıxarırsan, onun ayağında mütləq bir cüt qara qabı olacaq. İndi baxın. Getdik, da qırmızı qalmayıb ki. Qırmızı hamısını çıxarıbdı bu bədbəx. Gəlir indi qara çıxarmağa. Bir dənə sağ ayaq qara çıxır. Lənət şeytana deyir ki, əşki bu dəfə də bir sol ayaq bunun ölçüsü çıxsın, oyun qutarsın. Bu dəfə də gəlir yenə sağ ayaq qara çıxır. Sağ ayaq qaralar çıxır. 3-cü sağ ayaq qara, 4-cü sağ ayaq qara, 5-ci sağ ayaq qara. Baxın, mən mən 21 də nayiqabı çıxarmışam, amma hələ də elmə o istədiyim gəlməyib. Bir cüt eyni qaradan çıxara bilməmişəm. İndi torbada nə qalıb? Ancaq sol ayaqlar və qaralar qalıb. Mən də gözümü yumub, ürəyim istəyənə fərqi yoxdur. Ürəyim istəyən bir ayaqqabını çıxarsam oradan, bu qaraların hansısa biri ilə cütəmələ gətirəcək də bu. Məsələn, ya 1-ci ilə ya 2-ci nə, ya 3-cü nə fərqi yox, hansısa birin cütə çevirəcək. Yəni üstə gəldə əlavə bir dənə çıxarsam, artıq 22 ədəd ayaqqabı çıxarmış olacan. 22 ədəd ayaqqabının içərisində mütləq qaydada bir cüt qara ayaqqabı olmuş olacaq. İndi 22-dən az ədəd deyən varsa aranızda. Mən də deyirəm ki, bax, məsələn, 21 dənə deyirsinizsə, kimsə deyir ki, müəllim 21. Yəni siz bundan da başcasını deyirsə lapis, yəni bu 21 ilə ən axırıncı deyə biləcəyimiz sərf böyük ədəddir ən axır. 21 ədəddən bu adamın şansı gətirməsə, baxın görə bilirsiniz. 21 ədəddən 16-sını qırmızı çıxarar, 5-in də sağ ayaq qara çıxarar. Yəni elə bir versiya qurula bilər ki, o adam bir cüt qara qəbəyə sahib olmaya bilər. Və bu da ehtimal ki, siz ən pis halı belə dəyərləndirib doğru cavabı tapasınız. 22 dənə çıxan adam nə istəyir eləsin, üstədir özünü öldürsün, fərqi yoxdur. Bu adam mütləq qaydada 22 nailəqəbın içərisində bir cüt qara ayqabı tapacaq. Bəlkə daha çox tapar, o bəxti gətirən adamdır, amma bəxtsiz adam belə 22-nin içərisində bunu tapacaq. Deməli, doğru cavabımız oldu 22. Buna qısa yol istəyən müdavimlərsiniz deyirəm ki, hansı rəngin bir cütünü istəyirsinizsə, aha, qulaqlarımızı diqqətlə açırıq, qulaq asırıq. Hara getdi bu bizim qarlamamız? Hansı cütün, hansı cütün çıxarmaq istəyirsinizsə, qarlığımızı siləyə, aha, həmin ədədi, həmin cütü vurursuz 2-yə ayaqqabı məsələsini ciddən söhbət gedirsə. Üzərinə <coughs> həmin o qaranın axtardığınızın sayını gəlib, əlavədə 1 gəlirsiz. İndi bu düsturu əzbərləyənə qədər məntiqi yolunu bilsəniz daha yaxşıdır. 8 qırmızıdır. O biri rəngin 2-yə vurdum, hamısını çıxartdım, belə başa düşün də. Burdan da sağ ayaqları çıxartdım 5 dənə. Üstə gəldə 1 çıxartdım. Cavab oldu 22. Məsələnin cavabının 3 mislinə uyğun cavabı seç. 22-nin 3 misli nə çəkir? 66 variantı seçək. 5-in 3 mislindən 1 vahid azdır. 5-in 3 misli 15, 1 vahid az səftdir. Rəqəmlərin cəmi ən kiçik sadə rəqəmdən 2 dəfə çoxdur. Rəqəmlərin cəmi 12-dir. Ən kiçik sadə rəqəm 2-dir. 2-dən 2, 2 dəfə çox deyil. Cavab 11-ə qalıqsız bölünən ədəddir. Bəli, 66 11-ə qalıqsız bölünən ədəddir. Doğrudur. Doğru cavabımız C variantı 8-ə bərabər oldu. Baxın, qorxmayın sualı görəndə böyük olanda həcmi yek olanda Kimlər ki dərsə gez-qoşulub, sonradan baxırlar, axıra qədər bütün suallara baxsınlar. Bunlar çox vacibdir və miqdə 100% nəticə eləmək istəyirsə, mütləq bu sualları işdin. 055 507 25 99 nömrəsini yazara bizim həm ödənişsiz Telegram kanallarımıza, WhatsApp qruplarımıza, həm də ödənişli qruplarımıza qoşula bilərsiz. Suallarımız hələ bitməyib. Sertifikasiya mətnində düşmüş, sual tipinə uyğun, biraz da dəyişdirilmiş formasında, hesablaması uzun olan bir sual təyin eləmişik və həmin sualı sizlərlə bölüşürük. Gəlin başlayaq sualımızı. hal etmeye. Eğer bu videomuz size faydalıysa videonu beğenin. Olduğumuz bütün gruplarda etrafınızda paylaşanlara gönderin ve reylerde de öz sözlerinizi bildirmeyi unutmayın. Ha, baka 9. sualımıza. 1 ton su tutan hovuza birinci boru 3 saate 3 litre 630 milli su vurur. Ben de diyelim ki, bakın 3 litre 630 millini bölürüm 3'e 3 üç saate vurur da bunu göre 1 saate ne kadar vurur? 3 saata bunu vurursa 3630'u bölürüm 3'e. Ne edir? 1210 ml eləmiş oldu. Deməli birinci boru 1210 ml su vurur. Milli. İkinci boru isə hər 2 saatda 1 litr suyu, 1 litr 500 ml suyu boşaldır. Bu doldurur, qaza gəlməyək. O birisi isə 1500 ml-ni bilirsiniz ki 1 litr 1000 ml-dir. 1500 ml-ni 2 saata boşaldır. Bu dəlili 750 ml suyu boşaldır. Bunu çıxdım. 1-ci boru 17 saat təchiklidir. Bu boru 1 saatda 1210 vurursa, bəs 17 saatda nə qədər vurar? 1210-u vuracam 17-yə. Eləyəcək 20570. Əhsən, halaldır sizə. Sonra isə 2-ci boru açılır və onlar 5 saat bir yerdə işləyirlər. İndi bu 2-ci boru açlanda 1-ci boru 1210 dolduranda obisi 750 boşaldır. Axı biri obisi ziyan eləyir. 1210 dolduranda obisi 750 boşaldırsa, 1 saatın sonunda nə qədər su qalır? Mə elə görünür ki, mən vedrondan 1210 tökürəm, siz də vedrondan 750 750 götürürsüz. İndi mən çox tökdüyümə görə 460 qalır. Az qalırdı, bayaq çox qalırdı. İndi 460 qalır. 5 saatda biz belə işləyirik. Hər dəfə 460 qalmağını istəyirik. 460-da vurdum 5-ə. Nə nədir? 2300 eləmiş oldu. <coughs> 20570 var idi. Üstə gəl 2300 də gəldi. Nə oldu? 22870 olmuş oldu. Bizdə də 1 ton su tutan çəndir də. 1 tonumuz 1000 ml. Litr. 1000 ml-imizin də arxasına 3 dənə 0 yazaram 1 milyon ml eləyər. Deməli bizim çənimiz 1 milyon mililitre su tutur. Bundan da çıkacağım töktüğüm suyu 22.870'i. 22, 22 Neyin adı? 137130 mililitir. Bunu da litre çevrende 977 litre 130 mililitir. Yani B variantı 977 litre 130 Eh Ehsen, ecdaha şeyler müdavimler bunu yazmışlar. İnanıram buna. yaza bilməyən nə də qorxmunlar, gözlərini qorxuzmunlar, demirlər ki, vay, belə çətin düşəcək, belə olacaq, elə olacaq. Hər il 100 səhifəyə görə müdaviələr də olur, maksimum riyaziyyatı yazanlar da olur. Hər il deyirlər imtahan belə olacaq, elə olacaq. Yəni bunu miqllər üçün nə qədər desələr də miqin çərçivəsində olan sualların baxın, vaxt aparan və çətinləşmiş formasını sizə təyin eləyirəm, göstəririk. Bunları diqqətlə işləyin ki, o problemləri, səhvləri yaşamayasınız. Uzunluğu 400 metr olan məftili əyərək kvadrat düzəltdilər. Biz demişik ki, məfdil məsələsində məfdilin uzunluğu kvadratın çevrəni, nə bilim nəyinsə, çevrə deməyək, düzbucaqlı rom nə olur olsunsa fiqurun perimetridir. Deməli, bizim fiqurumuzun perimetri 400 metrdir. Yazdıq 400 metr. 400 metr perimetridirsə, bunu mən 4 yerə bölüb tərəfi 100 metr ala bilərəmmi? Ala bilərəm. Əla, tərəfi 100 metrdir. Həmin kvadratın daxilində çəkilmiş, içərisinə çəkilmiş. Deməli, həmin kvadratın içərisinə kvadratın tərəflərinin içərindən toxunan çevrə çəkilib. Yəni bildiyimiz bir növ çevrə çəkiblər. Sizin də bildiyiniz bir qəbul qaydası var ki, kvadratın daxilə çəkilmiş çevrənin radiusu kvadratın tərəfinin yarısına bərabərdir. Yüzün yarısı neçə edir? 50 metr eləmiş oldu. Deməli, çevrənin radiusu 50 metrdə. Çevrənin radiusu ilə diametrinin cəmini tapmalıdır. Radiusu 50 Diametrdə 2 radiusa bərabərdir. 50 50 100-ə bərabər. Topladıq 150 metr bizim cavabımızdır. İndi qaza gəlim. Cavabı 150. Nə götürüm? Metrdən başqa bir cavabımız var? Yox, elə yoxdur. Ona görə 150 metri götürüm. Elə burada qaza gəlmək olar. Birdən bunun başqa versiyasını da verərlər. 150 metri və 150 desimetrədə verib, görürsüz olmaz. 150 santimetrədə verir və sair. Biz cavabı metrinə aldıq, çünki şərtdə metr ilə verilmişdir. Belə əziz izləyicilərimiz, bu gün biz sizlərlə 10 miq imtahanına uyğun sual təbşirtdik. Deyirdiniz ki, müəllim vaxt aparan, düşündürücü, diqqət tələb edən miqdə necə qarşımıza çıxa bilər? O formada istəyirik. Həmin sına sınaqları sizə tərtib elədik. Bu sınaqlarımız imtahana qədər davam eləyəcək. Ödənişli qruplarımız üçün və ödənişsiz qruplarımız üçün təbii ki, ödənişli qrupların ayrıca zəng dərslərimiz və sınavlarımız olur. Bunlar isə həftədə vaxt olduqca sizlər üçün paylaşılır. Amma həmin sınavların hamısını işləmək istəyirsinizsə 055 527 2599 WhatsApp nömrəsindən yazaraq bizim sınavlar qrupumuza və yaxud da dərs qrupumuza əyani və yaxud da onlayn formada qoşula bilərsiniz. Hər şey sizin öz əlinizdədir. Heçsədən qorxmayın, yorulmayın öz iş öz üzərinizdə işləyin ki, ta ki bacarına qədər. Yəni uğur əldə edənlər nə sizdən artıq deyillər, nə də sizdən əksisi deyillər. Hər e, videoda sizlərə bir yanıltmaz verəcəyik. Bugünkü yanıltmazımız sizlərlə bu lobya, bir daha təkrarlayiram, dərslə gezqoşulanlar var, bilirəm. Bu lobya yay lobyasıdır. Bu sözü bu deməli yanıltmazı 3 dəfə təkrarlayacaqsınız. Dərs oxudunuz, beyniniz yorulub, həyjazansınız. O zaman sizə İsamatə müəllimin yanıltmazları kömək olacaq. Deyəcəksiniz: "Bu lobya yay lobyasıdır və bununla da sizin artıq beyninizdəki bütün stresslər atılmış olacaq." Çünki ilk öncə deyə bilməyəcəksiniz, biləcəksiniz. Növbəti videoya qədər həm də bunu məşq edirsiniz. Özünüzə möğayət olun. Sağ olun. Növbəti canlı dərsdə də, videolarda görüşərik. Bəyənin, paylaşın, rəylərdə də nəticənizi yazmağı unutmayın.